Sosial şəbəkələrdə çəkdiyi qeyri-etik videolarla gündəmə gələn Afiyyəddin Cəlilovun nəvəsi yenidən müzakirə mövzusu olub. Qeyd edək ki, Əli Afiyyəddin bu hərəkətlərinə görə psixiatriya xəstəxanasına yerləşdirilmişdi. Amma buna baxmayaraq o, Türkiyədə də eyni hərəkətləri təkrarlayıb. Belə ki, o burada qeyri-adekvat hərəkətlərlə ətrafdakı insanları narahat edib. Unikal xəbər verir ki, məsələ ilə bağlı Oxaz Respublika Psixiatriya Xəstəxanasına sorğu ünvanlayıb. Sorğuya cavab olaraq bildirilib ki, qeyd edilən şəxs xəstəxanaya cari ilin fevral ayının 1-də yerləşdirilib. 12 günlük müalicədən sonra vəziyyəti yaxşılaşdığı üçün valideynlərinin ərizəsi ilə evə yazılıb. Qeyd edək ki, Azərbaycan Ali Sovetinin sədr müavini, daha sonra prezidentin müşaviri olan mərhum Afiyyəddin Cəlilovun nəvəsi 2009-cu il təvəllüdlü Əli Afiyyəddin məktəblidir.